Salam uşaqlar, bugün Azərbaycandan keçən dərsimiz sayt səsləri, onların növləri və yazılış tərəfiz qaydaları idi. Bugünkü dərsimiz isə samit səslər, onların növləri və bəzi samit səslərin tərəfiz qaydaları olacaq. Keçən dərs sayt səslər haqqında danışarkən qeyd etmişdik ki, sayt səslər hava axını, tərəfiz olunarkən hava axını ağız boşluğunda heç bir maniyələr rast gəlmir. Yəni, sayt səslər ağızdan tam sərbəst olaraq tələffüz olunur. Məsələn, A, B, C, A, E, O, Ö və s. Lakin samit səsləri haqqında bu fikirləri deyə bilməyəcək. Çünki samit səslər ağız boşluğunda tələffüz olunarkən müxtəlif maniyələrə rast gəlir. İstənilən samit səsi tələffüz etsək, biz bunu açıqca görəcək. Məsələn, B samitin tələffüzü deyək. B sam tələffüzü deyək, görür ki, burada dodaqlar bir-birinə mane olur. Və yaxud da ki, V, F samitlərin bir-birinə tələffüzü etsək, görəcək ki, burada diş və dodaq bir-birinə mane olacaq. Eyni zamanda D, C və s. Bütün samitləri tələffüzü edərkən, artıq biz ağız boşluğunda bu kimi maneələri açıqca hiss edə bilərik. Məsələn, elə C, D samitlərin tələffüzü edir, görür ki, dib damağa və yaxud da ki, dişə toxunaraq mane olur. Və beləliklə, bütün samitlər tələffüz olunarkən çox çətinliklə, yəni müxtəlif maneələrə rast gələrək tələffüz olunacaqdır. Deməli, samit səslərin tərifini bu şəkildə verə bilərik. Hava axını ağız boşluğunda müxtəlif maneələrə rast gələn səslərə samit səslər deyilir. Samit səslərin meydana gəlməsi daha çox kü ilə bağlıdır. Kü, yəni kü deyərkən kü, yəni söhbət maniyədən gedir. Sayı səslər ağız boşluğunda tələffüz olunarkən müxtəlif maniyələrə rast gəlir və bu da samit səslərin küdən ibarət olduğunu göstərir. Lakin bu demək deyil ki, bütün samit səslər yalnız maniyələrdən küdən ibarət olunur tələffüz olunarkən. Ancaq bəzi samitlər də var ki, onlar təkcə küdən deyil, eyni zamanda onların tələffüzündə səs telləri də iştirak edir. Əgər səs telləri də iştirak etsə, deməli, bəzi samitlərdə həm də avaz da vardır. Yəni, musiqilik də vardır, saitlərdə olur kimi. Bu səs tellərinin, samit səslərin meydana gəlməsinin səs tellərinin aktiv və ya pasiv iştirak etməklə asılı olaraq samit səslər ikiyə bölünəcəkdir. Birinci olacaq kar samitlər, ikinci olacaq cingiltili samitlər. Deməli, kar samitlərin tələffüzü zamanı, bunun arasında fərqlər nədir? Birincisi, kar samit tələffüz olunarkən ağız boşluğunda həddindən çox maniyələr rast gəlir və kar samitlər yalnız küdən, yəni yalnız maniyələrdən ibarət olur, yalnız maniyələrə rast gələrək tələffüz olunacaqdır. Əvvəlcə, kar samitləri yazaq və baxaq görək, hansı kar samitlərimiz vardır. Məsələn, P, Ç, T, Ç, Ç, X, Ş, S, K, F, İH, İH, xışdıq deyilər uşaqlar bunu çox zaman, lakin bunun əsl sayt səsləri İH-dir. Yəni, İ, Y və H səslərinin qarşığı, qovşağıdır. Yəni, İ, Y, H səslərindən ibarət olan bir səsdir bu və daha sonra H samitidir. Bunlar kar samitləridir. Deməli, kar samitləri biz tələffüz edərkən ağız boşluğunda həddindən çox yalnız küyə, maniyəyə rast gəlir və nəticədə bu samitlərin yarılmasında səs telləri ümumiyyətlə iştirak etmir və heç bir aktivliyi yoxdur. Yəni, burada səs telləri tam olaraq pasivləşir və yalnız ağız boşluğunda küy və yəni, maniyələrə rast gələrək meydan gəlir. Kar samitlərin tələffüzü edərkən biz əsasən daha çox nəyə fikir veririk? Məsələn,
Ağız əllərimizi, yəni barmaqlarımızı ağzımıza yaxınlaşdırırıq və şal samitləri bir-bir tələffüz edirik. P, Ç, T, Ç, X, Ş, S, K, F, İ, H. Nə hiss edirik? Onu hiss edirik ki, bu çal samitləri tərcih edərkən ağız boşluğundan, yəni ağzımızdan əlimizə külək, hava dəyir. Yəni o qədər çal samitləri tərcih edərkən o qədər külək və o qədər maneələr rast gəlir ki, ağız bu tərcih olunarkən ağızdan təzyiqli şəkildə bir hava axını baş verir və biz əlimizi yaxınlaşdırdığımızda həmin o havanı, həmin o küləyi biz hiss etmiş oluruq. Bu, çal samitlərin özünə məxsus olan xüsusiyyətlərdir. Deməli, çal samitlər yalnız küydən ibarət olacaq və bu samitlərin yarılmasında heç bir belə ki, səs dedən iştirakı mümkün olmuyor. Deməli, çal samitlərin hansı xüsusiyyətləri oldu? Çal samitlərin xüsusiyyətləri oldu ki, yalnız küydən ibarət olur. Yəni, maniyyədən küy deyəcəm, maniyyədən gəlir söhbət, yalnız küydən ibarət olur. Bəli, bunlar bizim kar samitlərimiz sayılacaqdır. Və ikinci cingiltili samitlərdir. İndi isə cingiltili samitlərin bir-bir yazaqdırlar və daha görə hansı cingiltili samitlərimiz var. J, V, X, C, B, C, D, B, C, D, G, Y və sonra davam edirik Z, Z, L, M, N, R. Deməli, 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14 cingiltili samitimiz var. Cingiltili samitlərin kar samitlərdən fərqli cəhəti nədir? Biz qeyd etdik ki, kar samitlər yalnız küydən ibarət olur, amma cingiltili samitlər küylə yanaşı, burada səs tellərinin də iştirakı daha aktiv olur və bu zaman avaz yaranır. Əgər səs telləri iştirak edirsə hansı bir səsin yaranmasına, deməli, bu da avazlıq, musiqilik gözünü göstərəcək. Deməli, cingiltili samitlər təkcə küydən deyil. Aydın məsələ ki, cingiltili samitləri də təmsil edərkən ağız boşluğunda müxtəlif maneələr yaradır. Yəni, küy orada yaranır. Lakin küylə yanaşır. Burada səs telləri də iştirak etdiyi üçün bu cingiltili samitlər həm də avazlı, musiqili səslər də adlandırmaq olar. Cingiltili samitlərin biz tələffüz etsək, necə ki, biz karda yoxladıq. Yoxladıq ki, kar samitləri tələffüz edərkən ağız boşluğunda əllər külək hava dəyir. Lakin cingiltili samitləri biz əlimizi yaxınlaşdırıb tələffüz etsək, burada hansı bir küləkdən, havadan söhbət gedə bilməz. Yəni, əli heç bir külək hava toxunmur. Məsələn, J, V, G, C, B, C, D, G və s. Cingiltili samitlər sırf küydən ibarət olmadığı üçün, belə deyək ki, bunun tərkibində səs tellərində iştirak etdiyi üçün burada avazlıq da var və kar samitlər olduğu qədər ağız boşluğunu təmsil edərkən heç bir hava və ya daha çox, belə deyək ki, maneələr yaratmır. Yəni, cingil samitlər, kar samitlər baxanda nisbətən daha sərbəst tələffüz olunur. Ancaq yenə də təbii ki, cingiltili samitdir və bunun da tələffüzündə ağız boşluğunda müəyyən maneə var. Lakin kar samitlər qədər maneə yoxdur. Kar samitlər qədər çətinliklə tələffüz olunmur. Və biz kar və cingiltili samitlər haqqında danışdıq və indi isə davam edək. Kar və cingiltili samitlər bir-birinə qarşılıqlı olur. Kar samitlərin cingiltili qarşılığı olur və ya əksinə cingiltili samitlərin kar qarşılığı olur. Baxaq görək, hansı samitlərin bir-birinə qarşılıqları vardır. Məsələn, cingiltili samitin kar qarşılığı Ş. Ç cingiltili samitin qarşılığı C cingiltili samitin qarşılığı Ç. V cingiltili samitin qarşılığı F, G cingiltili samitin qarşılığı X, Ç,
kağ qaşığı x olacaqdır və daha sonra biz davam edək və daha sonra gil cingiti samtinin kağ qaşığı q, b cingiti samtinin kağ qaşığı p, d cingiti samtinin kağ qaşığı t-dır, g cingiti samtinin kağ qaşığı k-səsidir, y cingiti samtinin kağ qaşığı i-səsidir, i, z cingiti samtinin kağ qaşığı s-dır. Və gördüyünüz kimi bu samitlərin qarşılıqlarıdır. Qarşılıqlar o qədər də çətin deyil düşünürəm tapmaq. Çünki əgər bir qədər fikir versək, görəcək ki, bunlar bir-birinə yaxın səslənişlərdir. Bir-birinə yaxın səslənir. J, Ş, C, C, V, F, R, X, G, Q, P, P, D, T, G, K, Y, İ. Bir qədər Y, İ-də yəni ki, ola bilsin ki, çətinlik çəkərsiniz. Burada səs yaxınlığı bir qədər zəifdir. Lakin Z, S-da da yəni sayı yaxınlığı, səslənmiş yaxınlığı var. Yəni bunları tapmaq fikrimcə adətən təcrübədən belə görürəm ki, əksər uşaqlar bu qarşılıqları çox rahatlıqla tapa bilirlər. Ancaq qarşılığı olmayan samitlər də var. Məsələn, bu cingiti samitlərdən L, M, N və L samitləri, bunların heç bir kağ qarşılığı yoxdur. Yəni, bunlar kağ qarşılığa məruz qalırlar. Lakin bu samitlərə bəzən sonor samitlər də deyilir. Lakin onu da qeyd edim ki, L, M, N, L samitlərin sonor samit adlanmasının onun kağ qarşılığı olmaması ilə heç bir əlaqəsi yoxdur. Yəni, söhbət burada sonra samit olurkən hər hansı onun qarşılığı olmaması səbəbindən deyil. Kar samitlərdən isə H kar samitinin cingiltili qarşılığı yoxdur. Bu kar samitinə də bəzən faringal samit deyilir. Faringal və ya boğaz samiti. Çünki bu samiti tələffüz edərkən adətən boğazdan gəlir və hava axını boğazdan başlayır. Buna görə də buna faringal və yaxud da boğaz samiti də deyilir. Belə, əziz şagirdlərimiz, biz samit səslərin haqqında məlumat, onların növləri və növləri haqqında məlumatı çatdırdım sizlərə və indi isə samit səslərinin tələffüz və yazılış qaydalarına keçək. Lakin bundan əvvəl bir xüsusi məqsədlərini də qeyd etmək istəyərdim ki, 25 samit səsimiz var. 25 samit səsimiz var. Və 23 samit hərfimiz var. Bəs nəyə görə samit səslərin sayı samit hərflərin sayından çoxdur? Bunun səbəbi bu iki sayı səslə iki səsin hesabını çoxalır. Bir İ və bir də K-nın. K və İ-nin İ səslərin hesabına samit səslərin sayı samit hərflərin sayından iki dənə çox oldu. K və İ səslərin ayrıca xüsusi hərfi yoxdur. Sadəcə müxtəlif hərflər vasitəsilə belə deyək ki, K səsi yaranır. Məsələn, indi biz qarşıdakı samit səslərinin tələffüz qaydasını keçərkən bunları ayrıca izah edəcəyik. Sadəcə olaraq qısaca burada məlumat verim ki, məsələn, G hərfi K səsini verə bilər. Məsələn, tutaq ki, üfüq sözündə sonundakı G K kimi tələffüz olunur. K. Deməli, K səsi K səsi vasitəsilə ifadə oluna bilər. Və yaxud da ki, K səsi K hərfi vasitəsilə ola bilər. Məsələn, bu söz klub. Bu da K hərfidir. Lakin buradakı K hərfi K səsini ifadə etmişdir. Deməli, K səsinin K səsinin konkret hərfi yoxdur. Lakin G və K hərfləri bəzən K səsini verə bilər. İndi gəldik İ-yə. İ-yi də həmçinin K səsində olduğu kimi xüsusi hərfi yoxdur. Müxtəlif hərflər vasitəsilə, xüsusən də K hərfi İ səsini verə bilər. Məsələn, külək sözü. Külək sözü. Külək sözünün tələffüzü bu şəkildə olacaq. Külək. Buradakı İ K səsi İ səsini verdi.
Yəni deməli ih səsi ç hərfi ilə ifadə oluna bilər və yaxud da ç hərfi ih səsini ifadə edə bilər. Yəni deməli bu səslərin, yəni k və ih səslərinin xüsusi hərfi yoxdur. Müxtəlif hərflər vasitəsindən bu səsləri biz bu səsləri ifadə edə bilərik. Konkret olaraq onu qeyd edim ki, 25 samit səs və 23 samit hərf vardır. Və indi isə keçək bəzi samitlərin tələffüz qaydalarına və görək sam səsinə tələffüzü hansı hallarda necə tələffüz olunur. Davam edirik, əziz şagirdlərimiz, və indi isə bəzi samitlərin tələffüz qaydalarına keçək. Sözün sonu B, D, G, C samitlər ilə bitən bəzi sözlər var ki, sondakı bu samitlər çay qarşılıqları ilə ifadə olunur. Deməli, sonu B, D, G, C samitləri ilə bitən bəzi sözlərdəki samitlər çay qarşılıqları ilə ifadə olunur. Məsələn, nümunələr yazaq. Tutaq ki, kitab, kitab və yaxud da palıd, məsələn, əhəng, məsələn, qılınc, və s. Çox da bu tipli sözlər. Sadəcə olaraq bir neçəsindən nümunə olaraq yazaq. Sözün sonu bir daha qeyd edim. B, D, C və C ilə bitən sözlərdə sondakı bu samitlər çay qaşıqlı ifadə olunacaq. Deməli, kitab tələffüz olunacaq kitab şəklində. Palıd tələffüz olunacaq palıd şəklində. Əhəng tələffüz olunacaq əhəng şəklində. Və yaxud da qılınc tələffüz olunacaq qılınc şəklində. Əgər biz bu sözlərə samitlə başlayan, yəni bunlar təkliklər bu formada tələffüz olunur. Əgər biz bu sözlərə samitlə başlayan, samitlə başlayan şəkilçi və ya söz əlavə etsək, samitlə başlayan şəkilçi və ya söz şəkilçi və ya söz əlavə etsək, yenə də bu sondakı B, D, G, C samitlər çay qarşılıqlı tələffüz olunacaqdır. Məsələn, söz əlavə etsək, çay qarşılıqları ilə ifadə olunur. Və belə, məsələn, kitab sözünə samitlə başlayan hansı bir şəkil əlavə edim? Məsələn, kitab da tələffüzü olacaq. Təbii ki, B-nın tələffüzü P şəklində olacaqdır. Kitab da. Və yaxud da ki, palıd da samitlə başlayan şəkil əlavə etsəm, o zaman bu söz kökündəki D hərfi T kimi tələffüz olunacaqdır. Palıt da. Əgər biz bunlara tək şəkilsiz deyil, eyni zamanda söz də əlavə etsək, samitlə başlayan söz də əlavə etsək, yenə də sondakı samit çay qarşılıqlı ifadə olunacaq tələffüz zamanı. Məsələn, kitab rəfi. Kitab sözünə biz samitlə başlayan söz əlavə etdik. Kitab rəfi deməli tələffüzü, burada da bunun tələffüzü P şəklində olacaqdır. Kitab rəfi. Bəli, bu şəkildə olacaq. Və yaxud da ki, palıd sözünə də samitlə başlayan söz əlavə edək. Məsələn, palıd qozası. Palıd qozası. Burada da D hərfi T kimi tələffüz olunacaq. Niyə tələffüz olunacaq? Niyə? Çünki samitlə başlayan söz əlavə edilmişdir. Və digər qayda da məhz biz əhəng, qılınc sözünə də əlavə edə bilərik. Məsələn, qılınclar deməli tələffüz olacaq qılınclar. C kimi tələffüz olunacaq. Və yaxud da ki, qılınc sözünə samitlə başlayan söz əlavə etsəm, məsələn, qılınc zərbəsi.
Bu zaman samitlə başlanan söz əlavə olunduğu üçün sondakı qılınc sözün sondakı c çay qaşığı olan s ilə yenidən əvəz olunacaqdır. Və ya əksinə biz buna saitlə başlayan şəkilçi və ya söz əlavə etsək olduğu kimi qalacaqdır. Saitlə başlayan şəkilçi və ya söz əlavə edək. Məsələn, saitlə başlayan şəkilçi və ya söz əlavə etsək olduğu kimi tələffüz olunacaqdır. Məsələn, kitab saatla başlayan şəkil əlavə edin. Məsələn, kitabın sondakı b olduğu kimi qalacaq. Yəni, fərqli tələffüz olmayacaqdır. Və yaxud da ki, palıda saatla başlayan şəkil əlavə etdim və d olduğu kimi yenidə qalacaqdır. Həmçinin bunda saatla başlayan söz də əlavə etsəm, yenə də olduğu kimi qalacaqdır. Məsələn, kitab evi saatla başlayan söz əlavə etdim və yenə də olduğu kimi qalacaqdır. Kitab evi deyə bilmərəm, alınmı? Kitab evi daha yaxşı olar. Və yaxud da ki, palıd ağacı, burada saitlə başlayan şəkilçi əlavə, söz əlavə etdim. Palıd ağacı alınmır. Palıd ağacı, yəni d olduğu kimi qalacaqdır. Bəli, burada sözün sonu b, d, g, c samiti ilə bitən sözlərə şəkilçi və ya söz əlavə etdikdə hansı formada tələffüz edir və yazılır, onu biz qeyd etdik. Və ən əsas olan məqam indi isə başlayaq q hərfinin sözlərdə yazılış və tələffüz formasına. Belə, əziz şagirdlərimiz, davam edirik. İndi isə q hərfinin yazılış və tələffüz qaydalarına baxacaq. Q hərfi hansı səsləri verəcəkdir? Q hərfi birinci elə q səsinin özünü verəcəkdir. Daha sonra q hərfi x səsini verəcəkdir. Daha sonra q hərfi k səsini ifadə edəcəkdir. Və q hərfi həm də r səsini də ifadə edə bilər. Gördüyünüz kimi q hərfi 4 səsi ifadə edə bilər. İndi baxaq görək hansı məqamlarda q hərfi q, x, k və r səslərini ifadə edəcəkdir. Və indi qeyd edək bu barədə. Bəli, davam edək. Q hərfi hansı məqamlarda tələffüz forması fərqli olur? Birincisi, q hərfi sözün əvvəlində həmişə q səsini verəcəkdir. Əvvəlində həmişə q səsini ifadə edir. Məsələn, qara, qapı, qala və sair və ilaxır. Eyni zamanda iki saitin arasında da həmişə q səsini verir. İki saitin arasında da həmişə q səsini ifadə edir. Həmişə q səsini ifadə edəcəkdir. Məsələn, agil, müqavilə və yaxud da ki, nagil. Gördüyünüz kimi, q hərfi iki saitin arasında olduğu üçün elə burada da həmişə q səsini ifadə edəcəkdir. Və ikinci digər bir qayda. Q hərfi sözün ortasında zingiltili samitlərdən əvvəl gəlsə, deməli, burada da q səsini ifadə edəcəkdir. Məsələn, zingiltili samitdən əvvəl gələrsə q söz ortasında tutaq ki, miqyas,
Maqnit, İstiqlal, İstiqraz, İstiqraz, sonra və davam edək. Təqvim, təqvim sözündə də, iqlim sözündə, iqbalnamə sözündə, istiqbal sözündə və s. Gördüyünüz kimi burada q sözün ortasında q samiti, cingiti samitindən əvvəl gəldikdə elə q səsini ifadə edir. Məsələn, miqyas sözündə q samiti, y cingiti samitindən əvvəl gəlmişdir. Miqyas kimi tələffüz olunur, q kimi tələffüz olunur və yaxud da ki, maqnit sözündə də n cingiti samitindən əvvəl gəlmişdir. Q yenidə elə olduğu kimi tələffüz olunur. İstiqlal sözündə də q samiti, l cingiti samitindən əvvəl gəlmişdir. İstiqlal sözündə q samiti, r cingiti samitindən əvvəl gəlmişdir. Təqvim sözündə q samiti, v cingiti samitindən əvvəl gəlmişdir. Q samiti də l cingiti samitindən əvvəl gəlmişdir. İstiqbal sözündə q cingiti samiti, b q samiti, b cingiti samitindən əvvəl gəlmişdir və buna görə də q səsi kimi verilir. Miqyas, maqnit, istiqlal, istiqraz, təqvim, iqlim, iqbalnamə, istiqbal və s. Təbii ki, biz miqyas kimi, maqnit kimi, istiqlal kimi, istiqraz kimi və yaxud da təqvim kimi tələffüz edə bilmərik. Bu dildə də yatmır. Məhz elə q kimi tələffüz olunur. Daha sonra isə əgər q söz ortasında q samiti kar samitdən əvvəl gələrsə, kar samitdən əvvəl gələrsə, o zaman q k kimi tələffüz olunur. Gəlsə, q hərfi k səsini verəcəkdir. Yuxarıda qeyd etdiyimiz həmin o q səsini gördüyünüz kimi. Görürsünüz, bu q səsini ifadə edir. Məsələn, bu sözlər hansılardır? Məqsəd, nöqtə, nöqsan, məqsəd, nöqtə, nöqsan, daha sonra rəqs, iqta, iqtidar, iqtisadi, nöqsan qeyd etdik. Bəli, əsas ən vacib olanları qeyd etdik, yazdıq. Deməli, bu sözlərdə məqsəd, nöqtə, nöqsan, rəqs, iqta, iqtidar, iqtisadi və s. kimi sözlərdə q samiti kar samitdən əvvəl gəlmişdir. Məsələn, məqsəd sözündə q samiti s kar samitdən əvvəl gəlmişdir və q kimi tələffüz olunur. Məqsəd, nöqtə sözündə də q samiti t cingiti samitdən əvvəl gəlmişdir və k kimi tələffüz olmuşdur. Eyni zamanda elə digər sözləri də bunu əlavə edə bilərik. Deməli, burada da q, bu sözlərdə də q samiti k kimi tələffüz, k kimi tələffüz olunur. Məsələn, məqsəd, nöqtə, nöqsan, rəqs, iqta, iqtidar, iqtisadi. Deməli, biz deyə bilmərik, məqsəd, nöqtə, nöqsan, rəqs, iqta, yəni dilə də yatımlı deyil. Ona görə bu dilə yatımlı olmadığı üçün də həm də q səsini ifadə etmişdir. Və q samitinin digər tələffüz qaydalarını keçid alaq və görək digər sözlərdə q samiti necə tələffüz olunur. Q samitinə bağlı tələffüz qaydalarına davam edirik və sözün sonu q ilə bitən milli mənşəli sözlərin tələffüz qaydasına baxaq. Sonu
Q hərfi ilə bitən, hərfi ilə bitən milli mənşəli sözlərimizə baxaq. Bu sözlərin sonu q ilə bitən milli mənşəli sözlərimiz var. Məsələn, yarpaq, bulaq, otaq, yanaq və yaxud da ki, qulaq. Və s. və ilaxı çoxdur bu tip sözlər və sonda bir uşaq sözünü də qeyd edək. Bunu niyə yazdım, az öncə izah edəcəm. Deməli, sözün sonu q ilə bitən yarpaq, bulaq, otaq, yanaq, qulaq kimi yazılan sözlərdə sonundakı q hərfi hamısında x kimi tələffüz olunur. Məsələn, yarpaq tələffüz olunacaq yarpaq kimi, bulaq tələffüz olunacaq bulaq kimi, otaq tələffüz olunacaq otaq kimi və yaxud da yanaq tələffüz olunacaq yanaq kimi. Bu qulaq sözü tələffüz olunacaq qulaq kimi və uşaq sözü milli mənşəli deyil. Alınma sözü ərəb fəslindən gəlmiş sözdür. Lakin alınma sözü olsa da bu sözdə bizim milli mənşəli sözlərimiz kimi sondakı q hərfi x kimi tələffüz olunacaqdır. Yəni uşaq kimi tələffüz olunacaq. Yəni, alınma söz olsa da. Ancaq digər bu istisnada təbii ki və məsələn, digər sözün sonu q ilə bitən milli mənşəli sözlərimizin hamısında q hərfi x kimi tələffüz olunur. Yəni, tələffüz eləyəndə də rahatlıqla biz bunu bilərik. Yarpaq, bulaq, otaq, yanaq, qulaq və s. Yəni, biz bunları yarpaq kimi tələffüz edə bilmərik, bulaq kimi tələffüz edə bilmərik, x kimi deyil, məhz x kimi tələffüz olunacaqdır. Bu sözləri biz saitlə başlayan, bunlar təhlükdə bu şəkildə tələffüz olunacaqdır. Bu sözlər biz samitlə başlayan, bu sözlərə samitlə başlayan şəkilçi və ya söz. Samitlə başlayan, başlayan şəkilçi və ya söz əlavə etsək, şəkilçi və ya söz əlavə etsək, sondakı q hərfi x kimi tələffüz olunacaq. X kimi tələffüz olunur. Bəli. Məsələn, yarpaq sözünə samitlə başlayan şəkilçə əlavə edim. Məsələn, yarpaqda tələffüz olunacaq yarpaqda. Və yaxud da ki, bulaq sözünə samitlə başlayan şəkilçə əlavə edim. Bulaqda, q, bulaqda kimi tələffüz olunacaqdır. Eyni qaydanı biz digər sözlərə də tətbiq edə bilərik. Lakin biz bu sözlərə samitlə başlayan sözlə əlavə etsək, samitlə başlayan sözlə əlavə etsək, yenə də sondakı q, bu sözlərin sondakı q, x kimi tələffüz olunacaq. Məsələn, yarpaq qopartdım. Q, x kimi tələffüz olunacaq. Yarpaq qopartdım. Və yaxud da ki, bulaq sözünə samitlə başlayan söz əlavə edim. Məsələn, bulaq suyu sondakı q, x kimi tələffüz olunacaqdır. Bulaq suyu. Və davam edək. Əgər biz bu sözlərə saitlə başlayan şəkilçi və ya söz əlavə etsək, deməli nə olacaq? Q hərfi. Q kimi tələffüz olunacaqdır. Q şəklində. Məsələn, bulaq sözünə
Saitlə başlayan şəkil əlavə edin. Məsələn, bulağın. Bulaq sözünə saitlə başlayan şəkil əlavə etdim. Qı-qıya keçdi. Bu, qı-qı əvəzlənməsidir və qı-qı səsini ifadə edəcəkdir. Və yaxud da ki, başqa bir söz qeyd edin. Məsələn, otaq sözünə, məsələn, otaq-qı. Gördüyünüz kimi yenə sondakı qı R samiti kimi yazılır ve tələffüz edilir. Əgər biz bunlara saitlə başlayan şəkilçidən əlavə, həm də sözlə əlavə etsək, o zaman necə olacaqdır? Məsələn, tutaq ki, bir söz edir. Məsələn, otaq aldım. Necə olacaq? Otaq aldım. Saitlə başlayan söz əlavə etdim ve qı, r-ya keçəcəkdir. Otaq aldım. Və yaxud da ki, yarpaq üzdüm. Məsəl üçün, ifadə doğru olmaya bilər. Yarpaq üzdüm. Saatın başına söz əlavə olunduğu üçün qı kimi tələffüz olunacaq. Yarpaq üzdüm. Bəli, bu da milli mənşəli sözlərimizdən bağlı olan qayda oldu. Deməli, milli mənşəli sözün sonu qı ilə bitən milli mənşəli sözlərdə yarpaq, bulaq, otaq, yanaq, kulaq kimi sözlər uşaq sözü düzdür, alma sözü, lakin bu da milli mənşəli sözlər kimi bu qaydaya artdı. Bu sözlər sonu qı ilə bitən bu sözlərdə, ya bu milli mənşəli sözlərdə sonundakı qı hərfi təkdə x kimi tələffüz olunacaqdır. Yarpaq, bulaq, otaq, yanaq və s. Samitlə başlayan şəkilçi və ya söz əlavə etsək, o zaman sondakı qı x kimi tələffüz olunacaq. Məsələn, yarpaq, yarpaqda, yarpaqda. Bulaq, bulaqda, bulaqda, x kimi tələffüz olundu. Samitlə başlayan sözlə əlavə etsək, yenə də q, x kimi tələffüz olunacaq. Məsələn, yarpaq qopartdım, yarpaq qopartdım. Bulaq suyu, bulaq suyu. Əgər biz bu sözlərə saitlə başlayan şəkilçi əlavə etsək, o zaman sondakı q-la r kimi yazılır və tələffüz olunur. Məsələn, bulaq sözünə saitlə başlayan ın şəkilçisini əlavə etdim və r, belə deyək ki, qı-qı əvəzlənməsi baş verdi. Qı-qıya keçəcəkdir. Otaq sözünə də mən belə deyək ki, saitlə başlayan şəkil əlavə etdim. Məsələn, ı-nı əlavə etdim. O zaman otaq sözündəki qı-qıya keçmiş olacaq və otağı kim olacaqdır. Əgər biz bunlara saitlə başlayan söz əlavə etsək, o zaman məsələn, tutaq ki, otaq aldım. Otaq sözünə aldım saitlə başlayan söz əlavə etdim və qı-qı kimi tələffüz olunacaq. Q kimi yazılacaq, lakin R kimi tələffüz olunacaq. Otaq aldım. Və yaxud da ki, yarpaq sözünə üzdüm saitlə başlayan ifadəsini əlavə etdim. O zaman yarpaq sözündəki Q kimi yazılır, R kimi tələffüz olunur. Və bu milli mənşəli sözlərimizə aiddir. İndi isə sözün sonu Q ilə bitən alma sözlərə keçək və görək oradakı sondakı Q hərfi nə cür tələffüz olunur. Davam edək, əziz şagirdlərimiz. Və indi isə sözün sonu qı ilə bitən alınma mənşəli sözlərə nəzər yetirək. Bu sözlərimiz hansılardır? Bir-bir hamısını qeyd edək, yazaq. Nə qədər çox bu tipli sözləri nə qədər çox yazsaq, bizim üçün bir o qədər yaxşıdır. Məsələn, üfüq sözü, üfüq sözü, hüquq sözü, məntiq sözü, məntiq sözü, məsələn, aşiq sözü, müstəntiq sözü, müstəntiq sözü, sadiq sözü, rəfiq sözü, monoloq sözü, dialoq sözü, dialoq sözü, şəq sözü, şəq sözü, şəfəq sözü, şəfəq sözü, məşq sözü,
məşq sözü, əxlaq sözü, kardiyalog sözü, kardiyalog sözü ve müttəfiq sözü, müttəfiq sözü, ittifak sözü, nifak sözü, nifak sözü, natik sözü, namik sözü, verek sözü vesaire. Axtarsaq bu tip sözleri biz çox taparıq. Ancaq ən vacib olan, yəni ki, dilimizdə daha çox işlenen sözleri biz burada qeyd etdik. Deməli, bütün bu sözler, yazım sözlerin hamısı alınma sözlerdir. Bizim dilimizdə əsasən daha çox ərəb dillərindən keçmişdir bu sözler. Bu sözlerin sonundakı q samitləri bizim için daha maraqlıdır. Bu sözün sonundakı q samitlərin hamısı K kimi tələffüz olunur. K kimi. Üfük, sondakı q, k kimi tələffüz olunacaq. Üfük. Hüquq, sondakı q, k kimi tələffüz olunacaqdır. Məntiq sözündə sondakı q, k kimi məntiq. Aşiq sözündə sondakı q, k kimi tələffüz olunacaq. Aşiq. Müstəntiq sözündəki sondakı q, k kimi tələffüz olunacaqdır. Müstəntiq. Sadiq sözün sondakı q, k kimi tələffüz olunacaqdır. Rəfiq sözün sondakı q, da k kimi tərcümə olunacaqdır. Monoloq sözünün sonundakı q da k kimi tərcümə olunacaqdır. Dialoq sözünün sonundakı q da k kimi tərcümə olunacaq və sair və ilaxır. Bütün yəni bu sözlərin hamısına bu qaydanı tətbiq edə bilərik. Məşq, məşq, əxlaq, əxlaq, kardiyalog, kardiyalog, müttəfiq, müttəfiq, ittifaq, ittifaq, nifaq, nifaq və sair və ilaxır. Bu sözler təkliklər, bəli, sözün sondakı ayıqda təkliklə işlətcək, sonun sondakı q hərfləri k səsi verəcəkdir. Bu sözlerde əgər biz bu sözlere samitlə başlayan şəkilçi və ya söz əlavə etsək, şəkilçi və ya söz. Şəkilçi və ya söz əlavə etsək, deməli, elə yenə də təklikdə olduğu kimi K səsini ifadə edəcək. K səsini ifadə edəcəkdir. Məsələn, üfüq sözünə samitlə başlayan bir şəkilçi əlavə edin. Məsələn, üfüqdə. Tələffüz forması olacaq üfüqdə. Və yaxud da ki, hüquq sözünə samitlə başlayan şəkil əlavə edən. Məsələn, hüquqda. Hüquqda təbii ki, tələffüz qaydası necə olacaq? Hüquq. Da. Eyni olarak digər işlemiş bu söz. Texniki nasazlıq yalandır. Bəli, qeyd etdiyimiz kimi bu sözlərə, yəni bu üfüq, hüquq, məntiq, aşiq, müstəntiq tipi sözlərə biz samitlə başlayan şəkilçi və ya söz əlavə etsək, o zaman bu şəkil tələffüz olunur. Və məsələn, müstəntiq sözünə samitlə başlayan söz əlavə edir. Məsələn, müstəntiq gəldi. Təbii ki, tələffüz qaydası burada q, k şəklində olacaqdır. Eyni zamanda da digər sözləri biz bunu əlavə edə bilərik.
Belə, əziz şəkillərimiz, gələn dəfə növbəti mövzumuz olacaq Sami 2 hərfinin qaydaları, tələffüz qaydaları və daha sonra digər Sami səslərində tələffüz qaydalarına baxacaq. Kanalımıza abunə olmağı davam edin və növbəti dərslərimizdə yenə gələcək. Sağ olun.